kimi biz rəqs eləyək. Yəni bu cür həyat eşqi ilə dolu, bu cür incəsənət vurğunu, idman vurğunu bir oğlumuzu vətən uğrunda şəhid vermişiksə, onun adını hər yerdə yaşatmaq borcudur. Şəhidlərin anasını qalala, anaların qalanda başa ilə. Gözəl bir söz var, deyir, ana torpaq, ana vətən. Həqiqətən də cənnət analarımızın ayağının altındadır. Hamısına da təşəkkür edirəm, əllərindən öpürəm analarımız. Biz inşallah tez bir zamanda sizi də dəvət edəcəyiz inşallah. Açılışa şəxsən özünü. Yox, lütfən, lütfən. Böyük bir tədbirimiz olacaq. İnşallah. Adəm Əliyevin adına zal olsun. İnşallah. İdman qulubunda. O zalın açılışına şəxsən özüm iki əlim qanda olsa atıb gələcəm. Təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Öyle gəlmişkən, mən doğum idmançı olub, güləşə gedir.